Əslən Ağdərə rayonundan olan və Bərdə rayonunda yataxanada məskunlaşan Cəfərovlar ailəsi döyüşlərdə itkin düşmüş oğulları Təbriz Cəfərovun tapılmasını tələb edirlər. Təbrizin son danışığı qardaşı İxtiyar Cəfərovlu olub. Döyüşə getdiyi 3 gündən sonra əlaqələri tamamən kəsilib və bir daha ondan xəbər ala bilməyiblər. Bütün aidiyyatı qurumlara müraciət etdiklərini bildirən ailənin bugünə qədər səsinə səs verən olmayıb. Bununla yanaşı, Bərdə İcra Hakimiyyəti nümayəndəsi Real TV vasitəsilə itkin düşən əsgərin ailəsinə yardım etdiklərini bildirib. Edilən yardımın gündəlik məişət istifadəsi üçün lazım olan qida vasitələri olduğunu göstərən əsgərin anası, onların bu və ya bu kimi heç bir yardıma ehtiyacı olmadığını, sadəcə övladının tapılmasını istədiklərini bildirir. Daha ətraflı video reportajda. Cəfərov Aybəniz. Cəfərov Təbrizin anasıyam. 92-ci ildən qaşqın gəlib, Bərdənin Sumotski idarəsinin tikinti idarəsində yaşayırıq. Hərbi yataxanada. Balam burada böyüyüb, buradan da əsgər gedibdi. 2015-ci ildə Naxçıvanda hərbi xidmət eləyibdi. Qaydandan sonra 2020-ci ilin sentyabr avqustun 19-u Maxı kimi kursa gedibdi. Kursda olubdu. Sentyabrın 27-si döyüş başlayıbdı. Bir kəlmə zəng eləyibdi ki, ana döyüş başladı, mən döyüşə gedirəm. Deməli, baharda döyüşə gedib. Talışda. Su qovuşanda harda idi artıq? Yəni onu bilmirəm. Elə bir dəfə dedi ki, ata, sizin torpaqdayıq, amma o uşaqdır da, indi torpaqları nə tanıyırdı, burada böyümüşdü də, görməmişdi, amma dedi ki, ata, vətənindəyik, bizim də vətən Ağdərədir. Amma su qovuşan, talış, Ağdərə bölgələrində bu uşaq iştirak eləyibdi 3 gün. 3-cü günü 28-i, 29-u, 30-u günü də danışıbdı. Hə. Sentyabrın 30-cu gününü axşam saat 8-də işləmiş, bacılarla da danışıbdı, qardaşı ilə, atası ilə, hamısı ilə danışıbdı. Axırıncı zəngi bir kəlmə qardaşına deyibdi ki, elə bilinən ki, mən tələsirə, yox. Qarış deyibdi ki, qaqa nə qarışsan, nə tərsən. Elə bir kəlmə bax, söhbəti bu olubdur. Bu ha zəliyibdi, deyir, gördüm, deyir, telefon əlində getdi, söndü. Baxdım ki, deyir, saniyə getdi. Nəsə belə əxizləri kimi təngənəfəs bu qaçdı. Elə o bu xət kəsildi. Abratım deyir, daldan zəh vurdum, zəh çatmadı. Elə ondan sonra Təbrizə zəh çatmadı. Ha zəh vurdu, neynədik? Bunun bölük komandiri vardı. Manga komandiridir, bilmirəm, bölük komandiridir. Ona zəh vurdu yoldaşım. O dedi ki, qabaqdadır. Cəfərov bizdən qabaqdadır, döyüşdədir. Əmi, vaxt olarsa görüşdürəcəm sizi. Daldan Ragil vardı komandiri. Ona zəh vurdu. O da deyirdi ki, o bizdən qabaqdadır. Hə, belə-belə gəldi, ay tamam oldu. Sonra elə bilinən ki, döyüş qurtarmağına bir neçə gün qalmış, daha yoldaşım düşdü ora, bura, getdi, nə bilim, talış tərəfə də çıxdı. Onun oradakı sizdəki kursant olubdu, gedib döyüşə. Bax, ora gedib çıxıbdı, gerən boy tərəfə. Orada da axtarıbdı, deyiblər ki, yox, Cəfərov təzən deyirlər ki, biri hər dəfə bir söz deyiblər. Amma bir dənə onun döyüş yoldaşı dedi ki, elə bil, Cəfərov mənlə adı Məhəmməddir. Çin-çinə döyüşübdü, heç onun komandirinin bizdən xəbəri olmayıbdı. Komandir bunların elə bilinən ki, 30-u günü bilmirəm gəlib ora çıxıbdı mı, nətər olubdu bilmirəm. Bunların özlərinin başqa bir komandir gedibdi bunlarla, o da şəhid olubdu. Ona görə heç bu da 3 gün içində bunu heylə tanıyan olmayıbdı bizim uşağı. Məhəmmədi tank nətər olubsa qəlpə gəlib deyibdi, yaralanıbdı. Məhəmmədi aparıblar. Ondan sonra Təbrizi görmüyor. Amma Məhəmməd deyir ki, Təbrizlə mən çin-çinə döyüşmüşəm. Təbrizlə birlikdə zada ermənin MB-mi deyir, nə deyir bilmirəm. Oraya getmişik, oradan konserva tapmışıq. Bir dənə də bilmirəm, siqret taflı nəsə deyir, astaflaşmışıq, ora qədər deyir. O zapsı da var bizdə, o uşağın zapsı bu dəqiqə. Birlikdə astaflaşmışıq, konservanı yemişik, bir yerdə döyüşmüşük. Cəfərov dedi, qorxmaz bir oğuluydu. Ancaq deyir, qorxu bilmirdi, də irəli gedirdi deyir. Can atırdı ermənləri zayiləməkdən, döyüşdən, elə bir həvəslənirdi, ləzzət alırdı deyir, elə bir oğlu olub o. Nə bilim, ondan sonra xəbərimiz yoxdur. Yoldaşım, valla bax, bütün xəstəxanaları gəzibdi. Gerənboy nədir, neft alan nədir,
Nə bilim Gəncə nədir, Yevlağın xəstəxanası nədir, Bərdə nədir, ondan sonra Tər-Tər bayankomatından belə gedibdi. Ondan sonra Şirvan xəstəxanası da nədir, Paparin idi, Salyandı. Bəlkə neçə dəfələrlə məni də sürüyüb aparıblar Nazirliyə. Bir dəfə mən də getmişəm, yoldaşım da gedib, oğlum da gedib, qızım da gedibdi. Ondan sonra Kərim Vəliyevdi nədir, onun da zadına qəbuluna gedibdi. Nə qədər burada ərzələr var da, elə bilinə ki, Mehriban Əliyevə yazmışıq, elə bilinən prezidentə yazmışıq, Nazirliyə yazmışıq, hamısına. Hələ bir dəfə də qoy orasında deyim ki, sizə vertolyot gəldi, səhər-səhər yatmışdıq, Zakir Həsənov gəlib burada düşəndə, müharibədən sonra təzəliksən olur, tadırsa, heç bir ay, iki ay dəli dediyim söz. Bu Zakir Həsənovu gətirmişdi, nəyəsə görə, bax, o yadımda qalmayıbdı. Yoldaşım durdu, şəkili götürdü qoynumda. Ağlayı-ağlayı qaçdı. Çatıra bilmədi ki, bu Zakir Həsənovu elə bilinən qabaqlasın ki, mənim balama da kömək olun axtarışına. Çatıra bilməmişdi. Bu girmişdi çastak olub, bizim böhrümüzdədir burada. Ora. Oradan da, qaydan da bu qabaqlayıb özünü atıb maşının qabağına. Çığırıb bunu yürüb tuturlar ki, indi deyir görən kimdir də, nəsə eləyər də bu. Zadan bunun qoluna giriblər, bu özünü çırpıb yerə, bunu qoyublar maşına, aparıblar, gediblər bura kolpusa. Kolpusda bunun təzqin ölçüflər, neyinirlər, amma Zakir Həsənovla üz-üzə gəlməyib, ha, orasını deyim. O aralda olubdu, üz-üzə gətirməyiblər, gəlməyibdi, aralda durubdu. Başqa zatlar, nümayəndələr də, indi nə bilim, afserdimi, komandirdimi bilmirəm. Hə, bunu cayılıblər, yola veriblər, sonra da bəri gələndə. Bunun civinə 150 manat çıxardıbdı ki, ala, bunu qoy civinə. Kim qoyubdu? Nə bilək kim qoyubdu, bax, oradakıların biri. Bu, dayanda köməklik eləyir, köməklik. Bu da deyir ki, mən balamı axtarmağa gəlmişəm, mən nə qədər kasıb olsam da, mən kimsə qabana çörəyə getməmişəm, 5 bala böyütmüşəm, 5-ində bax, əl qabarı ilə böyütmüşəm, halal zəhmətlə, qeyrətlə, başımca böyütmüşəm onları, kasıbçılıq olsa da, sizin pulunuz bana ehtiyac deyil, deyir, yox əmi. Pandemiyaya görə verir, ona görə yox. Yenə deyir, qaytardım 150 manatı. Atdım üstünə, ağlaya-ağlaya gəldim evə. Bax, getmədiyimiz yer yoxdur qadan qalım. Nə bilim, xaç eləyirəm prezidentdən, İlham Əliyevdən, Mehriban xanımdan. Köməkli eləsin. Mən anayam, mənim ürəyimə damır. Mən yuxlarımda görürəm, hiss eləyirəm ki, o yuxlarımızda bizə deyir ki, Allah deyir, bu xarabadan deyir, çıxa bilseydim, gələrdim. Ayana gələcəm. Yuxumda görürəm, mən istəyirəm ki, o sağdır. Bəlkə də o əsirlikdədir. Buna görə elə bilinən ki, xaiş eləyirəm ki, nətər deyim mi prezidentə ki, kömək olsun, axtarsın, də tapsın mənim balamı. Nə deyim? Xala, bax, icra hakimiyyəti, kənd soveti, qaşqın kom, sizlə maraqlanır mı? Xeyr. Bax, o günləri bura bir nümayən jurnalistdir, müxbiridir, bilmirəm. Yəni, deyirəm, beysəv adamla danışa bilmirəm. Gətirdik, onu iki dəfələrlə zəhv vurduk Fahrəddin müəllimə. Bizim nümayəndər Savət Sədridir. Dedik ki, gəl, onlar deyir ki, sizin nümayəndədən bir nəfər burada olmalıdır ki, o danışdan biz sizi televizora verək də, ekranda görsə də canı yayılmayacaq. O gəlmədi. Dedi ki, hə, bugün işim yoxdur, səhərə, səhərə də qayıt vurduq ki, eybi yox, səhər gəl. Səhər də gətirə bilərik biz zadı. Sonra deyir, yox, mənim işim gücüm var, mən bilmirəm, hara gedirəm. Orada sayılayacaq, belə gəlmədi. Bu qaşqın.com, televizorda, Təbrizi zadda, Real TV-də verdi. Orada elə bilinən ki, problem zadında icra hakimiyyəti deyir ki, Bərdənin icra hakimiyyəti. Deyir ki, bugün özüm qulaq astım, bugün aynı içəsində 19-u. 19-u saat 1-də, bax, bu günləri Real TV-nin problem verilişində qulaq astım ki, Cəfərov Təbriz Bərdə rayonunda yaşayır, onun valideyninə icra hakimiyyəti güa gətirdi, yardım verdi, köməkli elədi bizə. Bax, icra hakimiyyəti mənə verdi. Baba, bax, bu şəqalatdır. Bu da bir dənə supersundur. Verin mənə. Yox, o pesoğun bir dənədir. Bir pesoqdur, bir dənədir. Hə, qoy bıraq. Bax. Onlar. Xaç eləyirəm sizdən, baxın, görün, icra hakimiyyəti, bax, mənə, o boyda, vətən yolunda mən o boyda oğlum gedibdi, canını qurban veribdi, mən bunu istəmirəm, mən bu, makaronu istəmirəm, mən acə ölmürəm, mən balamı istəyirəm, utanmır, ayıb olsun ki, gedib televizora zəng eləyir ki, ekrana ki,
Mən getdim, yardım elədim, gəldim. Bə o demir ki, bunun valideyni şikəst olsa da, hər nə olsa da, oturub burada, dili var, ağzı var danışmağa. Bunu deyəcək ki, bu budur. Mən bu boyda oğul vermişəm. Niyə qapıdan girib içəri? Gəldiniz qapının ağzında, mənim yoldaşım ikinci qrup əlildir. Məşdağıda da, xəstəxanada yatıbdı. Xəstədir. Onu zülümlə nə qədər onun iynəsi var, dərmanı var. Özüm də şikəstəm, çölə çıxa bilmirəm, çəliklə hərlənirəm. Başım xəstədir, qılçalarım şikəstdir, yeriyə bilmirəm. İşığımız da keçmişdir, yağış da göydən tökürdü. İçəridən dedim ki, Aylqar o kimdir? O da qaz balonu, işıq keçmişdir, qaz balonu ilə hərəkət eləyir dəlidə. Dedim ona, deyin, gəlsin içəri, 5 dəqiqə otursun. Girmədilər içəri, bir qadın idi, bir kişi. Dura bilmədim ki, duram görəm kimdir. Neçə dəfə içərdən təhlil verədim gəlsin. Gəlmədi. Demədi ki, bu boyda oğlun anası şikəstdir bu evdə. Atası xəstədir. Bəlkə elə girək bunu içəri, bəlkə elə bir köməklik lazımdır. Bəlkə elə bir xəstəxan yaparlasıdır. Elə bir şikəst anasına bir köməklik eləyək. Bunu eləməyik. Bax, bunları mənim əlimə verib nəyə gedibdir. Televizorda deyir ki, mən köməkliyi elədim. Bu cür köməkliyi eləyirlər. O cür vətən yolunda gedir. Və mənim oğlum. Mənim oğlum nə uğurluq eləməyib, nə quldurluq eləməyibdir ki, dilim gödək ola. Mənim başım ucadır. Mən fəxr eləyirəm heylə oğulundan. Cəfərov İxtiyar, İlqar oğlu. Cəfərov Təbrizin qardaşıyam. Qardaşım 26 sentyabrdan 30 sentyabrda 2-ci vətən müharibəsinin iştirakçısı olub. Talışda, Suqovşanda, Ağdərə döyüşlərində iştirak edib. O, axırın səfər sentyabrın 30-unu məndən əlaqə saxlayıb. Sentyabrın 30-u 19-18-də əlaqəmiz olub. Bir kəlmə var, dedi ki, qardaşını ağarsan, sağ ol, dedim, sən nətərsən. Gördüm, yəni, əyəq səsləri gedir, şaqqa-şaq təncə nəfəs qasır, Təbriz dedim, cavab vermədim ağa. Ondan sonra qardaşımı aparatını yığdım, qardaşıma heç bir zəng çatmadı. O vaxtdan bu vaxtda qardaşım haqqında heç bir məlumat ala bilmirəm. Qardaşımdan heç bir məlumat, bir dənə, iki dənə döyüş yoldaşlarını tapmışam. Döyüş yoldaşlarından soruşmuşam ki, qardaşım axırın səfər harda olub, nətər olub. Sənin adda bir uşaq var, deyir şəxsən mən yaralanmışam, puskud olmuşam. Sənin qardaşın gəlib puskunu yarıb, məni puskudan yaralı çıxarıb, təhvil verib, özü irəli gedib. Döyüş yoldaşı Məhəmməd var, Məhəmmədlə də bir yerdə döyüşüb, onunla da şey yaralanıb, ona da kömək eləyib çıxarmasında. Yəni kim görüb ancaq irəli gedib də deyir qardaşınız. Qardaşınız deyir, axırın səfərdə Talışda qardaşım puskuru olub, 30 sentyabrda. Oradan da puskudan olana sonra yəni yoxa çıxıb, onun haqqında o heç bir başqa bir məlumat ala bilmirik. Heç bir kəs məlumat ala bilmirik. Ondan sonra atamla, yəni lazım olan yer Daxili İşlər Nazirliyinə, ondan sonra Ambusmana, ondan sonra nə bilim, bütün demək ki, dövlət orqanı işçilərinə hamısına müraciət eləmişik. Heç bir məlumat hələ ki, qardaşım haqqında bir işi ucu ala bilmirik. Lazım olan yerə, hər yerə də müraciət eləmişik, nə qədər məktublar yazmışıq, bəlkə də 70-80 dənə məktub yazmışıq. Daxili İşlər Nazirliyinə və ya bəzi başqa yerlərə yazmışıq. Heç bir məlumat ala bilmirik qardaşımdan. Qardaşım haqqında heç bir, nətər deyim, bir işi ucu yoxdur. Kimə zəng edən müraciət edirik, deyir ki, axtarılır, amma bizə axtarılır sözündən başqa heç bir sözü eşitmirik. Axırın səfər qardaşım yəni, müraciət eləmiş ki, Daxili İşlər Nazirliyindən müraciət elədik ki, qardaşımın axırıncı mənə gələn zəngini tapaq, bəlkə onun yeri müəyyənləşdirək, bir aydınlaşdıraq görək, bu haradadır də. Dedilər ki, atama ki, qardaş, get 10 gündən sonra gələrsən cavab çıxacaq. Atamla 10 gündən sonra qayıtdıq Bakıdan gəldik rayona, 10 gündən sonra bir də qayıtdıq həmin Daxili İşlər Nazirliyinə. Qayıtdıq dedi ki, əmi, biz heç nə də çıxara bilmirik, əmi, bu işə biz baxmırıq. Ondan sonra Kərim Vəliyevin də qəbulunda atam olub, yəni deyir ki, axtarılır. Sonra gəldik bura Tərtərdə, Tərtər şotundayıq. Tərtərdə hər prokurora müraciət elətdik, hər prokurorun da qəbulunda olduq. Prokuror özü dedi ki, axtarılır, narahat olmayın, axtarış gedir. Mənim də nömrəmi, qardaşımın axırıncı səfər mənə öz nömrəsinə zəng eləyib, onu da götürdülər ki, qardaş açıqlanacaq, yəni hardan zəng eləyib. Birinci bir 10 gün, 15 günə sənə gələn zəngi çıxacaq, bir 15 gündən sonra da onun öz şəxsi telefonu izlənləyəcək görək, bu, bəlkə kimsə götürüb bunu işlədir və ya nətə olub da, belə hamısını araşdırıb sizə deyəcəyin. Üstündən bir iki həftə keçdi, yığdım hər prokurorluğu, dedi ki, qardaş, Azərsel bizə şey vermir də, cavab vermir, açmır ki, biz bilək ki, bu hardan zəng eləyib. Hə, get şikayət elə. Mən də hər prokurora dedim ki, qardaş, mən şikayət, sən prokuror olaraq bu işi açdım, nömrəni sən açdırmalısan, mənim haqqım deyil bunu açdırmağa. Sən bunu açdırmayandan sonra, mən adi bir vətəndaşam, bunu nətər açdırım. Yəni, heç bir işə baxmırlar. Yəni, indiyənə kimi qardaşım haqqında bizə heç bir məlumat verməyiblər, kimə də müraciət edirik, ancaq axtarılı sözü deyərək bizi yola veriblər. Ölü komandırdır, kapitandır. Onunla da görüşmüşəm. Kapitan deyir ki, qardaş, mən Cəfərovu görməmişəm, yəni, qaçıb gizlənənlərdən biri olub.
Yəni o döyüşlərdə heç bir yalandan deyirmən olmamış, olmuşam orada, belə olub, belə olub. Belə baxıram ki, heç o mənim qardaşımdan xəbər olmayıb. Qardaşım onun əsgərliyi, öz əsgərindən bu insan xəbər olmayıb. Ondan sonra OMİQ-lə görüşmüşəm Yaşar müəllimlə. Yaşar müəllim deyir, axtarış gedir. Yəni axtarırıq, heç bir məlumat tapa bilmirik. Bu boyda hərbi hissədə mənim qardaşımı demək olar ki, heç kəs görməyib. Gördüm də, görən də danır. Yəni bunun haqqında heç bir məlumat bizə vermirlər. Görən də danır. Yəni axırıncı səfər bunun cadı vardı, Zampalit Fuad. Onunla da əlaqə saxlamışam. O da məni oktyabrın 15-inə kimi ağladıb ki, yəni qardaşın qabaqdadır, döyüş səngisin. Sən gələn kimi səninlə əlaqə saxlayacağın, şey, yəni yeraltı tunellərlə gedirik deyin, əlaqə saxlayamırıq. Orada şey yoxdur. Döyüş səngən kimi səni qardaşınla danışdıracağın, sonra zəng eləmişəm ki, qardaş döyüş səngiyib. Qardaşımın bir kəlmə nə var, nə yox soruşum da görüm nətərdi. Yəni anam narahatdır, atam narahatdır. Yəni ondan sonra mən qayıdıb dediyi sözləri danıb. Deyib ki, mən heç nə bilmirəm, heç nədən də xəbərim yoxdur. Yəni belə heç bir qardaşım haqqında bizə bir məlumat vermirlər. Burdan da özüm cənab prezidentimiz İlham Əliyevə, bitişə prezidentimiz Mehriban xanıma müraciət edirəm ki, mənim qardaşımın tapılmasında bizə köməklik eləsin. Başqa heç bir dövlətdə heç nə də istəmirik bir köməklik, sadəcə qardaşımın tapılmasında bizə köməklik eləməyinlərini xahiş edirəm. Başqa heç bir köməklik bizə lazım deyil. Qardaşım tapılsın, sağ-salamat bizə versin. Qardaşımın haqqında bizə yəni bir məlumat versinlər ki, bilək ki, qardaşım hardadır, nə qarı, nə edir. Başqa heç bir köməklik istəmirik.